Azərbaycan milli mətbəxində daha çox mürəbbəsi və kompotu hazırlanan zoğal həm də insan sağlamlığının qorunmasında çox təsirli vasitədir. Bir çoxumuz zoğaldan əsasən soyuqdəymə və qrip kimi mövsimi xəstəliklər zamanı istifadə etmək üçün mürəbbə və ya kompot hazırlayıb istifadə edirik. Ancaq elə bir çoxumuz da bilmir ki, zoğalın insan orqanizminə nə kimi möcüzəvi təsirləri var. Elə bu videoda da zoğalın çox az bilinən xüsusiyyətlərindən danışacağam. Əziz izləyicilər, YouTube analizlərimə baxarkən bir çoxunuzun kanala abunə olmadığını görürəm. Videoya keçməsindən öncə 2 saniyənizi ayırıb videonu bəyənməyinizi və kanala abunə olub bildirişləri aktiv etməyinizi sizdən xahiş olunur. Beləcə həm bu videoları hazırlamağımda mənə dəstək olacaqsınız, həm də ki hazırladığım bütün faydalı və maraqlı videolardan dərhal xəbərdar olacaqsınız. Müasir dövrdə xəstəliklər zamanı dərhal üzümüzü apteklərə tutub dərmanlardan istifadə etməyimizdən fərqli olaraq, qədimdə xəstəliklər bitkilərlə müalicə olunurdu. Elə yaxşı da effekt verirdi. Bu bitkilərdən biri də soğaldır. Soğal qədim zamanlardan bir çox xəstəliklər zamanı müalicə vasitə kimi istifadə olunub. Həmçinin bu giləmeyə və çox gözəl profilaktik vasitədir. Zogal damarlar üçün olduqca faydalı olan rutin maddəsi ilə zəngindir. Rutin damarları və kapilyanları möhkəmləndirir, onların elastikliyini artırır, iltihabı və ödemi azaldır. Bu səbəbdən damar xəstəliklərindən əziyyət çəkən insanlar bu giləmeyvəni qidalanmasına tez-tez daxil etməlidir. Zogal arterial təzyiqi normallaşdırır, pis xolesterinin səviyyəsini aşağı salır, qanın tərkibini yaxşılaşdırır, sklerozun qarşısını almağa kömək edir. Zoğal ağacları bağırsaq xərçəncənin və xərçəng hüceyrələrinin artmasının qarşısını alır. Bu meyvədən mütəmadi istifadə etsək, xərçən xəstəliyindən uzaq olarıq. Zoğalın təzə dərilmiş meyvəsindən və şirəsindən xalq təbabətində şəkər xəstəliyi zamanı sərindəndirici və ürək yanğısının qarşısını alan vasitə kimi istifadə edirlər. Zoğal qanda şəkərin səviyyəsini aşağı salır və bu səbəbdən şəkərlə diabet zamanı xeyirlidir. Həmçinin zoğal mədə-bağırsaqın fəaliyyətini yaxşılaşdırır. Zoğal ən tanınmış ishal əleyhinə təbii vasitədir. Zoğal kompotu, zoğal meyvəsinin dəmlənməsi ishal zamanı çox yaxşı kömək edir. Belə dəmləməni hazırlamaq üçün 1 xörək qaşığı quru və ya 2 xörək qaşığı təzə zoğal 1 stəkan qaynayış suda 1 saat hərzində dəmlənilir. Termosda dəmləmək daha yaxşıdır. Bu dəmləmədən gündə 3 dəfə yeməkdən əvvəl içilir. Bu məqsədlə zoğal mürəbbəsini də istifadə etmək olar. Zoğal güclü iltihab, bakteriya və virus əleyhinə təsirə malikdir. Zoğal dəmləməsi soyuqdəymə və kəskin respirator infeksiyalar zamanı çox yaxşı müalicəvi təsir edir. Hərarəti salır, immun sistemini möhkəmləndirir. Sidik kisəsi və sidik yolları iltihabları zamanı zoğal və onun yarpaqları sidik qovucu və iltihab əleyhinə vasitə kimi istifadə olunur. Həmçinin zoğal çəkini də azaldır. Bədəndəki insulinin miqdarı tənzimlənir. Bu məhdətdə bədəndə toplanan piyləri əridir. Bundan başqa, bədəndə toplanmış zəhərli maddələri də xariz edir. Nəzərə almaq lazımdır ki, bəzi xəstəliklər zamanı zoğalın qəbulu arzuolunmaz sayılır. Bu xəstəliklə mədə və 12 barmaq bağırsağın xora xəstəliyi, gastrit, qabızlıqdır. Beləcə, daha bir maarifləndirici videomuzun sonuna gəldik. Bu tip videolar üçün videonu bəyənməyi və kanala abunə olub bildirişləri aktiv etməyi unutmayın. Sizinlə mənim idi, Nuran Əsəd. Yenidən görüşmək ümidi ilə sağlam qalın, sağlam qalın.